Dedim, sənə belə bir şərait yaranıb, hara istəsən gedə bilərsən. Dedim, mən İranı istəyirəm. Dedim, məni orada çox tanıyırlar, Azərbaycanlılar. Həqiqətən də elə idi. Siz təsəvvür edin, Sevinç xanım, səhər biz baxırdıq pəncərəyə. Ora xəstəxanaya heç kəsi bıraxmırdılar içəri. Səhər pəncərədən baxırdıq, bayır görünmürdü. Bütün pəncərəyə hər gün təzə çiçəklər, o yapışqanla, o belə bütün pəncərənin elə bil rəng verən güllər, çəmənlik idi elə bil. Belə pəncərədən baxıb çölü görə bilmirdik. Deyirdi Rəhilə, bax bundan ötürü mən İranı istəyirdim. Burada Azərbaycanlılar çoxdur. Mənim poeziyamı da bilirlər, şeirlərimi də əzbər bilirlər. Bunlar məni istəyənlərdir. Mən elə bunların arasındayım. Olmaq istəyirəm. Gəldiyimlə oradan zəngin gəldi, biri olurdu ki, gəl. Rəşad dedi ki, ana səni istəyir, deyir elə gəlsin, anan gəlsin. Deyirəm, babala, sən də qulluq edirsən, de iki günə qayıdıram. Yox, deyir elə gəlsin. Siz təsəvvür edin, bax elə otururdum yanında, çarpayının başında. Heç yerə tərpənmə, heç yerə getmə, sənə deyiləsiz sözüm var. Gördüm, anamın əlindən tutub, mən otağa çox girmədim. Gördüm, söhbət edilir, amma həmişə tuta bilər, girə də bilərdim, misal, xəstə insandır o. Amma gördüm, nəsə burada çox sifətində elə bir mimika var ki, mənim girib o auranı pozma şansım var və eləmərəm ona, girmədim. Sadəcə qapı aralı qaçırdı. Və gördüm ki, çox kövrəldi və qayıtda anama dedi ki, kaş ki mənə biraz möhlət veriləydi, mən qalxaydım və bu vaxtacan nə ki sənə əziyyət vermişəm, hansını ki susaraq çəkmisən. Hansını ki, gülərək çəkmirsən, gülərək oluyorsan, amma içindəkiləri mənimdə başa düşürəm. Onların əvəzini səni aparıb bütün dünyanı gəzdirərdim. Bütün tək getdiyim ölkələri bir-bir səninlə gəzərdim təzdə. Və bütün hər yeri gəzərdim və yəni son nəfəsində anladı ki, həqiqətən də mənim anam elə onun danası olub. Bizi yola salanda gördüm, həddindən artıq adam çoxdur. Qara maşını gətirdilər, Allah yenə də deyirəm, düşmənimə də göstərməsin. Maşını qapısını açanda, iri uzun maşım idi, açanda gördüm qara ipək. Bürüyüblər, tabutu hündür birə, qaşdaşlı bir tabutdur. Mən inanmadım bu ola, bu Nüsrətdir. Ondan sonrasından xəbərim olmayıb mənim. Siz təsəvvür edin, bir onu öz-özümə Bakıya çatanda düşündüm ki, həyatıma, yəni tanışdığımız başlayandan, bu ailə məsələlərinə əvvəlcə veriləndən necə həyatıma gəlmişdirsə gizli, hamı bilirdi bir məndən başqa. Elə həyatımızdan da köçməyini hamı bilirmiş bir məndən başqa, ən gec bilən də elə mən oldum. O sevgi yox idi. Görüşmüştün, ayrılmayaydı o sevgi yok idi.